izleyicilerim, kanalıma hoş geldiniz. Hamınızı salamlayıram. Bugün sizinle evde döner pişirilmesi kaydasını çekip paylaşmak istəyirəm. İlk əvvəl ət götürürük və əti bir neçə yerdən bıçaqla deşikləyirik. Hər iki yüzündən. Və iki hissəyə bölürük. Ayrıca bir qabda bir çay qaşığı tomat pastası, bir çay qaşığı mayonez, zövqə görə qara istiot, duz və qırmızı pul biberdən istifadə edirəm. Üzərinə 1-2 xörək qaşığı bitki yağı əlavə edib qarışdırırıq. Tam üzərinə bir selofan çəkirik. Həmin qarışığı ətlərin üzərinə hər iki tərəfdən yaxşıca yeridirik. Ətləri bir-birinin üzərinə qoyuruq və yaxşıca bükürük. Baxın, bu şəkildə bükdükdən sonra soyuducuya qoyuruq, buzluğa daha doğrusu qoyuruq və minimum 5-6 saat orada saxlayırıq. Əziz izləyicilərimiz, indi isə tərəvəzlərimizi doğrayacağıq. Tərəvəz üçün xiyar, pomidor, yaşıl biber, soğan, baş soğan, göyərtilərdən cəfəri və kim istəsə reyhan da əlavə edə bilər. Hansı formada istəyirsinizsə doğraya bilərsiniz. Mən uzunsov formada doğrayacağım. Saat keçdikdən sonra buzluqdan əti götürürük və bir qədər otaq temperaturunda saxlayırıq. Ondan sonra indi mən sizə göstərim. Bu formada nazik-nazik doğruyuruq. İki bıçaqla. Doğradığımız ətləri tavaya əlavə edib qazın üzərində qovuracaq. Kərə yağı da əlavə edəcəyəm, daha yaxşı qovrulsun. Qapaq qoymağa ehtiyac yoxdur. Görürsünüz, ətin suyu çıxır və öz suyunda pişdikdən sonra yağa düşəndə artıq hazır olur. Artıq ətimiz yağa düşdü, demək ki, hazırdır. İndi isə çörəyimizi hissələrə böləcəyik. Çörəyi mən videolarımı izləyirsinizsə, pişirmə qaydasını çəkib qoymuşam. İstədiyiniz formada, yəni pişirə bilərsiniz. Kim istəsə, dükanda satılan dönər çörəklərindən də yəni ala bilər. Çörəyin arasını baxın bu şəkildə kəsirik. Baxın, çörəyin içini bu dərəcədə görürsünüz. Araladıqdan sonra ilk əvvəl mayonez çəkirik. Artıq dönərlərimiz hazırdır. Siz də hazırlayıb afiyetlə yiyə bilərsiniz. Nuş olsun. Kanalıma abunə olmağı unutmayın.